2022-ci ildə 2021-ci ilə nisbətə ölkədə investisiya yatırımının artımı proqnozlaşdırılır. Oxu24.com-un məlumatına görə bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı İqtisadiyyat Naziri Mülkiyar Cabbarov deyib. Nazir bildirib ki, ölkədə orta aylıq əmək haqqının 2022-ci ildə 807 manat olması proqnozlaşdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev isə bildirib ki, növbəti ildə yaşa görə əmək pensiyasının 358 manatdan 375 manata çatmasını gözlənir. Cari ilin 10 ayında isə biz orta pensiyanın məbləğini 331 manat qiymətləndiririk. Növbəti ildə isə bu məbləğin artaraq 345 manata çatmasını gözləyirik, nazir vurğulayıb. Ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək, qar yağacaq. Bu sözləri Xəzər Xəbər açıqlamasında Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev bildirib. O əlavə edib ki, havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə enəcək. Asif Verdiyev rayonlarda müşahidə olunacaq hava şəraitini də açıqlayıb.